Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Bugün Fransa Prezidenti Emmanuel Macronun təşəbbüsü ilə Azərbaycan Prezidenti İlham Əliyevin Fransanın Avropa İttifaqına sədrliyi qismində Prezident Emmanuel Macronun, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin və Ermənistan Başnaziri Nikol Paşinyanın iştirakı ilə video formatda görüş keçirilib. Qafqazinfo-ya istinadən xəbər veririk ki, bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. ABŞ-ın Beynəlxalq İnkişaf Agentliyi Qarabağ separatçılarına yardım göstərib. Bununla bağlı faktlar Xocavənd rayonunun Bultan kəndində aşkar edilib. Axar Azı istinadən xəbər veririk ki, sosial şəbəkələrdə həmin kənddə tibb məntəqəsinin görüntüləri yayılıb. Tibb məntəqəsi separatçılar üçün məhz Beynəlxalq İnkişaf Agentliyi tərəfindən təchiz edilib. Bunu avadanlıqlar üzərində agentliyin loqotipləri də təsdiq edib. ABŞ hökuməti tərəfindən maliyyələşdirilən agentliyin separatçıları yardım göstərməsi faktı Azərbaycanın suverenliyinin və ərazi bütövlüyünün kobud şəkildə pozulması deməkdir. ABŞ-ın 30 il ərzində Qarabağ münaqişəsinin dinc yolla tənzimlənməsi üçün uğursuz danışıqlar təşkil etmiş ATƏT Minsk qrupunun həmsədrlərindən biri olduğu halda Beynəlxalq İnkişaf Agentliyi bu əməlləri daha da hiddət doğurur.